Mi? Memur övladlarını törətdiyi öz başlanıqlarını. Yox kızım, yox. Mən maraqlan. Adam vururlar, üstündən keçirlər. Sonra da işi örtbastıq edirlər. Eşitməyə eşitmişəm, maraqlanmamışam. Eynisi sizin başınıza gəlsən, nəyə qüsədirlərsiniz? Başıma gəlib deməyim, cəzamı da almışam. Günahkar mən çıxmışam, cəzamı da almışam, cərimə olunmuşam. Sizə niyə ölkəmizdə haqq ədalət yoxdur? Niyə yoxdur, var. Bəs niyə günahkar oğlu cəzasını siz ödədirlər? Mən özüm günahkar olmuşam, ona görə də cəzamı almışam. Eynisi sizin başınıza gəlsə, necə reaksiya verirsiniz? Əlbəttə pis reaksiya verirəm. Amma hələ ki, şükür Allaha, mənim başıma gəlməyəm. Düşünürsünüz ki, gücünüz çatar məmur övladlarına? Oh, əlbəttə ki, yox. Çatmamalı. Necə eləyirik? Onu tapıb nəsə eləmək lazımdır onu. Yəni, tamam ki, hansısa məmur övladı sizi yaxud qohumunuzu vurdu, getdi, cəzası qaldı. Necə eləyirik? Cəzasını çəkməlidir. Sizcə cəzasını ödədə bilərsiniz, yəni? Ödəyərlər. Gücünüz çatar? Ödəyərlər, niyə ödəmirlər? Eynisi sizin başınıza gəlsə, nə reaksiya verərsiniz? Nə reaksiya verərəm? Mənə bir reaksiya nə deyir bu? Kimə şikayət eləsəm, baxan yoxdur şikayətə. Öz başına başarılıb gedir. Yəni, başarılıb gedir. Düşünürsünüz ki, ölkəmizdə ədalət yoxdur? Yox, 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 yox. Hamısı pul. Pul ver, hakim sənsən. Yəni, gücünüz çatmazlar? Yox, yox, onlara heç gün gücü çatmazlar. Bəs sizcə qarşısı necə almalı? Qarşısı, nə bilim, tam dəyişilməlidir bu cəmiyyət, bu deputatlarımız, nazirlərimiz, hamısı dəyişilməlidir, hamısı rüşvət xordur. Hansı tutulur, evindən milyardlar çıxır. Hamısı elədir də işləyənləri. Hansını get indi tut, çıxar, evindən elə çıxır. Mən yaratım. Əsrə eləyəcəm. Yəni, şikayət eləyərdir. Şikayət əlbəttə ki, eləyərdir. Düşünürsünüz ki, hüququn hafizə orqanları sizin şikayətinizə baxacaq. Yəni, gücünüz çatar məmur olmalı. Gücümüz çatmaz, amma yenə hər halda öz tədbirimizi görərik də. Sizcə ölkəmizdə ədalət o səviyyədə deyil, sizin şikayətinizə baxacaq. Yox, ədalət yoxdur bizim ölkədə. Büzgünlüyə nəyədir? Şikayət eləyərsiniz. Bəs neyini yerəm? Düşünürsünüz ki, hüquq mühafizə orqanları şikayətinizə baxar? Eləsi var, baxır, eləsi var. Əgər məmurdursa, arxası varsa, inanma, düz əll eləsin. Siz sadə vətəndaşsınız, məmur övladına gücünüz çatar? Yox. Ölkəmizdə ədalət nə səviyyədə sizcə? Nə yaxşı demək olar, nə pis. Əgər prezidentimiz nəzarət eləsə, yenə biraz nəsə görmək olar. Prezidentimizin vuraq olsa, ondan uzaq oldu. İnanma ki. İnanma. Sizcə bu harlamışlığın qarşısını necə alırlar? Nə deyim, onu bilən olsaydım, başqa yerdə oturardım. Bu sualı hökumət orqanlarına verin də. Mən nə deyim o haqda? Yəni, düşünürsünüz ki, əgər... Yox, sadə vətəndaşın əlində nə var ki? Çatmaz bir məmur. Kimin gücü çatar ki? Sənin özün gücü çatar, gücün çatar. Sizcə ölkəmizdə haqq ədalət hansı səviyyədədir? Özünüz məndən gələr miyiz?